Son 2 ay ərzində İpoteka və Kredit Zəmanət Fondunun təklif etdiyi 200-dən çox mənzil ev almaq arzusunda olan vətəndaşlara təhfil verilib. Kirayəyə yaşaya-yaşaya həmin evə sahiblənənlər bildirdilər ki, müqayisə etdikdə bu üsulla ev almaq daha sərfəlidir. Müraciət olundandan sonra, yəni bildiriş gəldi qısa bir müddət ərzində, uzun uzun müddət gözləmədik. Müraciətdən sonra yaxınlaşdıq asan xidmətə. Və həqiqətən orada işini peşəkarlar oturmuşdu və çox qısa bir müddətdə, rəsənə dəşmə ilə 2-3 saat ərzində bitdi. Mənzil baxışı oldu və seçdiyim mənzildən sonra qapaqçadan ödəniş və hətta müqavilə bağlandı. Ondan iç 2-3 gün ərzində artıq açarlar mənə təhvil verildi. Mənzillər gördüyünüz kimi də tam təmirlidir. Yəni köçəndən sonra artıq kombi sistemi var idi bütün elektrik işıq sayğacıdır, qaz sayğacıdır. Bunlar hamısı öncədən quraşdırılmışdı. Və nə də çatışmamazlıq olsa belə, yenə də MTK imtina etmir, istədiyimiz anda müraciət edirik və anında onu həll edirlər məsələni. Kirayə yaşadığı mənzilin gələcəkdə özünə məxsus olmasını istəyən Asiman Süleymanova isə bu fürsət barədə sosial şəbəkələrdən xəbər tutub və dərhal müraciət edib. Qısa müddət ərzində isə iki otağlı bu təmirli mənzilə köçüb. Bir neçə müddət araşdırırdım, ipoteka götürmək arasında idim. Sosial şəbəkədə gördüm ki, bu layihə daha yaxşıdır, daha sərfəlidir, həm şərtlər daha asandır. Müraciət etdim, sənədlərimə baxış keçirildi. Gözə bir müddətdə artıq sənədləşmə prosesi yekunlaşdı və mənzil sahibi oldum. Kredit zəmanət fondunun təklif etdiyi evlərə qeydiyyata düşmək də mümkündür. Həmçinin evdə hər hansısa dəyişiklik etmək istəyənlər ərizə ilə müraciət etdikdə qısa müddətdə onlara cavab verilir. Kirayə götürdüyüm mənzildə müəyyən təmir işlərlərlə bağlı, əlavələrlə bağlı qaydalara uyğun müraciət ünvanlanmışdım, ona razılıq almışam. Yaxınlaşdıqdan sonra 2 günə yazılı ərizəni təqdim elədilər ki, icazəni verdilər ki, əlavənə mümkündür. İpoteka və Kredit Zəmanət Fondunun mətbuat katibi Yeganə Ramazanova deyir ki, bu mənzillərə maraq artıb. İlkin ödənişin az, şərtlərinin sadə olması müraciət edənlərin məhz bu üsulla ev sahibi olmasına şərait yaradır. Məlum olduğu kimi 2020-ci ilin mart ayından etibarən İpoteka və Kredit Zəmanət Fondu yaşayış sahələrinin satmaq öhdəliyi ilə kirayə verilməsi mexanizmi üzrə vətəndaşların müraciətlərinin qəbuluna başlayıb. 2020-ci ildə COVID-19 pandemiyası ilə əlaqədar ölkədə karantin rejiminin olmasına baxmayaraq layihəyə kifayət qədər maraq müşahidə olunub. Deyə bilərəm ki, bu günədək fondun mərhələli şəkildə balansına daxil olan mənzillərin sayı 1405-dir. Bu mənzillərdən artıq 632-si vətəndaşların istifadəsinə verilib və indi də layihəyə kifayət qədər maraq müşahidə olunur. Hətta son 2 ay ərzində vətəndaşlara artıq 200-dən çox mənzillərin açarları təhvil verilib. Xatırladaq ki, fondun vətəndaşlara satmaq öhdəliyi ilə təklif etdiyi mənzillər Bakı Xırdalan Sumqayıt olmaqla 8 fərqli ünvanlarda yerləşir. Bakı şəhərində aylıq ödəniş 411, Xırdalanda 333, Sumqayıtda isə 297 manatdan başlayır.